salam dəyərli gizli gündəm izləyiciləri, xoş gördük hər birinizi. Əziz izləyicilərimiz, hər kəs vəzifə borcunu layiqincə yerinə yetirmək məcburiyyətindədir. Ən kiçik vəzifəlisindən tutmuş, ən böyük vəzifəlisinə qədər. Əgər bu vəzifədən sui-istifadə edənlər varsa, təbii ki, bu həm ölkəni, həm dövləti, həm də milləti uçuruma aparır. Hər kəs atdığı addımı ölçüb biçməli. Vəzifə borcu varsa, dediyi, yazdığı bütün fikirlərdə, atdığı bütün addımlarda daha diqqətli olmalıdır. Təəssüflər olsun ki, aylar öncə daha bir jurnalistimiz öz başnalığının qurbanı oldu. Allah rəhmət eləsin. Bugünkü qonağımız sizlərə təqdim etməyi düşündük ki, özü ilə məsləhətləşək. Salam Gülər xanım, xoş gördük. Sizin mediada mərhum həmkarımız, jurnalist Rasim Əliyevin sevdiyi bir insan kimi təqdim edilər, nişanlısı kimi təqdim edilər. Özünüz necə istəyirsiniz, sizi necə təqdim edək izləyicilərimizə? Verişə dəvət üçün təşəkkür edirəm əvvəldən. Biz nişanlı deyildik, elə sevgili olaraq təqdim olunsaq, yəni daha dəqiq və normal olar. Təşəkkür edirəm. Nişanlı olmaq şərt deyil sevgi üçün. Təbii. Həmkarımız jurnalist Rasim Əliyevi bitirdiyinizdən 9 ay keçir, 9 aydan da artıq vaxt keçir. Sizi Rasimi anladın deyə sual verilsə, necə ifadə edərdiniz? Sadəcə Rasim. Azərbaycanda jurnalistlərə qarşı baskı, onların döyülməsi, hətta bəzi hallarda öldürülməsi halları adi hal kimi bəzən qarşılanır. Rasimi sevəndə bütün bunları gözə almışdınızmı? Bu peşənin təhlükəli bir peşə olduğunu bilirdinizmi? Siz belə qəbul edirdinizmi? Yox, bu qədər gözləmirdim. Yəni, bu qədər olduğumu bilsəm, sevməzdim. Təhlükəsini bu qədər bilmirdim, yəni dərinliyinə varmamışdım. Rasimin yoxluğunda onun ailəsi ilə əlaqəniz var. Yəni, anası Teyfürə xanım həmişə müsahibəsində deyir ki, Rasim hər il 8 mart bayramında ona gül hədiyə edirdi. Bunu hal-hazırda siz edirsiniz. Tez-tez mi edirsiniz, ziyarət edirsiniz Rasimin ailəsini? Tez-tez gedirəm. Sevindirirsinizmi onları öz varlığınızla? Sevinmək deməzdim, sadəcə çox öyrəşiblər. Bir müddət getməyəndə çox darıxır, qaynanam. Qapıda gözləyir, zəng eləyirəm ki, gəlirəm evdə sizimi, qapıda gözləyir, çay qoyur, yemək, mütləq yemək hazırlayır. Ana-bala kimi olmuşsunuz bilmək? Hə, ana-bala kimi, yəni Rasimdən ayırmır. Hərdən zarafat yerəm, gəlir, bilsəydim Rasimdən tez evlənərdim, belə yaxşı qaynanam var, mənə yaxşı baxacaq. Yəni, çox öyrəşiblər sadəcə. Mən də öyrəşmişəm, yəni ayrılası olsaq, mən arası gedəsi olsam necə olacaq, çox çətindir, düşünmürəm yəni. Sizcə kimdir Rasimin qatili? Adı qulağına dəyinmiş futbolçumu, həkimlərmi, jurnalistə hörmətin aşağı olduğu bir cəmiyyətmi? Yoxsa bəzi ekspertlərin iddia etdiyi kimi azad fikirli jurnalistlərin hüquqlarını lazımınca qoruya bilməyən və ya bunu istəməyən siyasi hakimiyyətmi günahkardır? Hakimiyyət. Birbaşa hakimiyyət. Yəni, oyunların qurbanı oldu Rasim. Kiminsə oyununa qurban getdi, kiminsə kimdənsə çıxmaq istədiyi acığa qurban getdi bəlkə də. Düzdür, tam araşdırılmayıb, amma bizim gördüyümüz, dərinliyinə vara bildiyimiz qədər açıq-aşkar görünən hakimiyyətdir. Sadəcə Cavidin, Elişənin və Rasimi yazılısı status burada rol oynadı sadəcə. Amma birbaşa hakimiyyətdir Rati-dən, Emin Hüseynovdan və QHT-lərdən, müstəqil QHT-lərdən acıq çıxmaq istəyən hakimiyyətdir. Rasimin döyülməsində birbaşa iştirak etmiş şəxslər, Elşən İsmailov və digərlərinə verilən cəza sizi qan edirmi? Yox, təbii ki, asılmalıydılar ən azından. Ya da işgəncələr görməlidirlər. Yəni, bizim istədiyimiz buydu. Onlar insan deyirlər, yəni. Bildiyiniz kimi, Elşənin bundan öncə də bir problem yaşamışdı, bir nəfəri bıçaqlamışdı. Sonradan həmin adam yenidən Elşəni bıçaqlamışdı, bir müddət xəstəxanada yatmışdı. Yəqin ki, sonradan bizdə rüşvət və pul, şirinlik baş alıb getdiyi üçün bizim ölkədə üstün örtmüşdülər, yəni bilinmədi bu şey, amma bizə yaxın adamlar, Elşənə yaxın olan adamlar çatdırdılar ki, Elşən bundan əvvəl də bir ədavəti olmuşdu. Yəni, o cəzasız qaldığı üçün qudurğan futbolçu davam elədi və belə bir hadisə törətdi. Təbii ki, cəzaları da yetərincə deyil. Cavid Hüseynovun anası ilə Rasimin atası deyilər sinif yoldaşı olub. Bundan bağlı hansısa bir məlumatınız varmı? Məlumatım var, yalan söhbətdir. Rasimin atası da, anası da Bakıda doğulub. Yəni, nənəsi, babası, cavan vaxtlarından hər iki tərəf
Bakıda yaşayan olub, onlar Bakıda doğulublar, heç Cəbrayıl ilə əlaqələri yoxdur, yəni nəsil kök oradan olsa belə. Yəni tanımayıblar bir-birlərini. Yəni dəqiq məlumat. Dəqiq məlumat 100%, yəni özlərinin dediyi. Təbii ki, özləri də yalan deməz bu barədə. Rasim Əliyev Azərbaycanda qətlə yetirilən 3-cü jurnalistdir. 2005-ci ildə öldürülmüş Elmar Hüseynov və 2011-ci ildə qətlə yetirilmiş Rafiq Tağının ölümü hələ də, yəni ölümünün üstü açılmayıb səbəbi. Rasimin, məsələn, işi ilə bağlı hal-hazırki gedişat sizi qane edirmi, yəni bununla bağlı? Elmar Hüseynov və Rafiq Tağı, düzün deyim, Rafiq Tağının ölümünü çox izləməmişdim, amma Elmar Hüseynovun öldürülməsi mənim uşaqlığıma təsadüf eləmişdi. Yəni, ailəcə çox üzülmüşdük, hətta yadıma gəlir, çox ağlamışdım, yəni körpə uşağı qalmışdım. Düşünməzdim ki, bu şeyi mən də yaşayaram. Rafiq Hüseynovun ölümünə bağlı isə Rasim, üzr istəyirəm, Rafiq Tağının. Rasim dünyasını dəyişməmişdən hər isə bir həftə öncə mənə danışmışdı onun haqqında. Çox kədərli danışmışdı, çox üzgün danışmışdı. Onun xəstəxanada necə olmağı, sağlam olmağı, sonradan öldürülməyi ilə bağlı mənə məlumatları o vermişdi. Heç bir həftə keçmədi belə bir şey. Gözləməzdim ki, mən də o faciənin davamını mən də yaşayaram. Amma əslində burada bir şey qeyd etmək olar ki, məsələn, Rasim Əliyev, Allah rəhmət eləsin, o burada məhz jurnalist fəaliyyətinə görə qətlə yetirilməmiş. Yəni, dediyiniz kimi, hakimiyyətin, oyunlar falan, yəni bunlar biraz çox qarışıq məsələlərdir. Həqiqətən, məsələn, məhz jurnalistliyindən istifadə edib həmin oyunlara, yəni oyunların qurbanı oldu. Futbolçunun anası dəfələrlə, ümumiyyətlə, oğlunun bu işdə günahsız olduğunu bildirir. Onunla heç üzrə gəlmişsinizmi məhkəmələrdə? Cavid Hüseynov məhkəmələrində bəli, üzrə gəlirik. Oğlundan və qohumlarından fərqli olaraq heç olmasa bizi görəndə başını aşağı sala bilir. Yəni, ilk dəfə görüşəndə... Onunla hansı bir ünsiyyətiniz olubmu? Yox, ünsiyyətim olmuyor. Yəni, belə yanından keçirəm və diqqət edirəm, başını aşağı salır. Heç olmasa, deməli, biraz qadınlıq qüruru var deyim. Yəni, isə düzdür, arxamızda danışır, amma yanından keçəndə heç olmasa biraz utanç hiss eləyir. İlk dəfə görəndə... Bəlkə də düzgün qarşılanmaz cəmiyyət tərəfindən, amma ana olaraq üzünə tüpürmək istədim, sadəcə başını aşağı saldı deyə keçdim. Yəni, ən azından onu anladım. Yəni, elə sual verəcəkdir ki, ünsiyyətiniz olmayıbsa, üzrə gəlsəydiniz, məsələn, ünsiyyət ilk olaraq nə demək istəyərdiniz? Sadəcə üzünə tüpürərdim, böyüklüyü evladına görə. Budur sənin böyüklüyün. Sizcə, yəni, övladların yəni, belə naxiləf çıxmasına hər zaman valideyn, anlamı təbii ki, günahı var. Valideyn böyüdür və cəmiyyətə valideyni təhvil verir uşağı. Mühit də var, cəmiyyət də var. Mühitdə necə dəyişməli olduğunu valideyn öyrətməlidir uşağa. Yəni, hər düşdüyü mühitə uyğunlaşmaq zorunda deyil ki, olduğu kimi qalmalıdır və yaxud da yaxşını götürməlidir, pisi götürməməlidir. Bunları valideyn öyrədir uşağı. Vəkil Cavid Hüseynova bəraət istəyir. Məsələn, Cavidin işi də başqa təqsirləndirilən şəxslərin işlərindən tam ayrıdır. Yəni, qeyd etdiyimiz kimi. Sizcə futbolçu azadlığa buraxılacaqmı və ya sizcə dövlət ittihamçısının tələb etdiyi bu 4 illik həbs cəzasına futbolçunun günahlandırıldığı hadisəyə, məsələn, adekvat cəzadırmı? Vəkili bildiyiniz kimi Adəm Məmmədovdur. Adəm Məmmədov, yəni özü də məhkəmədə, biz neçə dəfə mən onun Cavid Hüseynov məhkəməsində olmuşam. Bu adam bir dediyi fikir ikincini təqzib eləyir. Yəni, belə bir vəkildir, bəli. Mən çox diqqətliyəm və çox da diqqətlə qulaq asıram. Bir dediyini ikinci dəfə təqzib eləyir bu adam. Yəni, onun bəraət istəməsi də onun savadını önə çıxarır, savadın nə olduğunu göstərir. Yəni, şübhə altına salır deyirsiniz. Təbii ki, bəli. 4 illik, bir də üzr istəyirəm, Adəm Məmmədovun bəraət istəmə səbəblərindən biri, kobud səslənsə də deyəcəm, millətin gözünə soxmağa çalışdığı məsələ Cavidin atasının şəhid olmasıdır. Yəni, hər məhkəmədə gərəkli-gərəksiz millətin gözünə soxmağa çalışır. Cavidin atası şəhid olub, Cavidin atası vətən uğrunda gedib, vətən uğrunda döyüşə gedibsə şəhid olmağı da normal bir şeydir. Bir, bizim valideynlərimiz, qardaşlarımız da bu ola bilər. Mənim qardaşım da çox yaxşı hərbiçi olub. Yəni, o da şəhid olsa, vətən uğrunda gedib. Bu, o demək deyil ki, mənim sabotör edəcəyim günahı onun atasının şəhid olmağı örtməlidir. Və atası şəhid olan evladı ana çox yaxşı böyütməlidir, qəhrəman kişi kimi böyütməlidir, qeyrətsiz böyütməməlidir, şərəfsiz böyütməməlidir, 5 nəfərlə bir adamın üstünə kimisə göndərmək tərbiyəsini verməməlidir. Yəni, kişi kimi, atası kimi böyütməlidir. Deməli, anasının tərbiyəsində də çox boşluqlar var imiş ki, uşağına bunu verə bilib.
4 ildə həddindən artıq azdır. Belə düşünək, 4 ilin azalma ehtimalı da çoxdur və 4 ilin 9 ayı, demək olar 1 ilə yaxın müddəti gedib, hakim 2 il yarım, 3 il versə 1 ili gedib, 2 il qalır. 2 il sonra əffə düşə bilər. 2 il yox, üzr istəyirəm. Yəni 3-də 2 ilə, 3-də 1 ilə əffə də düşə bilər. Yəni bu da siyasi oyun olduğu üçün Cavidin heç orada 2-3 ay qalıb qalmama ehtimalı da yoxdur. Yəni istənilən vaxt onu çıxarda da bilərlər. Biz gedib hər gün həbsxananın qarşısında dayanıb Cavidi gözləyə bilmərik ki, Cavidi buraxırlar ya içəridədirmi. Hələ biraz şübhələr də var. Bir neçə nəfər məndən də soruşmuşdu. Yəni tam yad adamlar ki, siz əminsinizmi ki, Cavid bu 9 ayı Kürdəxanada yatıb? Yəni düşünürlər ki, yəni yad adamlar şübhələnirlər ki, bu adam həbs Kürdəxanada saxlama təzyiqxanasında yox, evdə keçirir, sadəcə müəyyən müddətlərdə gəlir. Bir məlumatınız yoxdur yəni? Yox, belə dəqiq məlumatım yoxdur, amma ehtimal eləmirəm ki, yəni bu qədər böyük bir riskə geçsinlər. Yəni aldığınız məlumat hər halda etibarlı mənbələr olmaz. Etibarlı mənbələr deyil, amma bir neçə yad adamları, bəli, soruşmağı ki, yəni Kəmaləddin Heydərovun oğlunun komandası olduğu üçün, yəni o onu həbsxanada saxlayar mı 4-9 ay? Bu şeyləri də bilirsiniz, Azərbaycan qeyri-demokratik ölkə olduğu üçün, hüquqlar tanınmadığı üçün, yəni bu da böyük bir ehtimaldır ki, ola bilər ki, o evdə keçirsin bu 9 ayda. Adəm Məmmədovla bağlı bir şey dediniz, yəni özünüzün həmin vəkillə məsələn ünsiyyətiniz olubmu, danışmışsınızmı onunla, fikirlərinizi, hal-hazırda dediyiniz fikirləri onunla səsləndirmişsinizmi, etirazını bildirmişsinizmi? Etirazımı bildirmişəm, bu keçən proses yox, ondan öncəki prosesdə sual verdim, əgər günahsızdırsa Cavid Hüseynov, niyə... Yəni, hətta prosesdən kənarda belə bir görüşünüz olub mu? Prosesdən kənarda, bəli. Jurnalistlərə müsahibə verəndə mən bir kənar şəxs kimi bilirsiniz ki, mən jurnalist deyiləm. Ona görə hətta o məni yəni, kənar bir adam kimi kənarlaşdırmaq istədi, sualıma cavab vermək istəmədi. Bu xanım kimdir belə kinayənə? Siz jurnalist üzümə baxmadan hətta, yəni insanla danışanda üzünə baxmalıdır. Bunu özünə də vurguladım ki, siz məndən dəfələrlə böyük adamsınız, siz vəkilsiniz hətta. Qarşınızdakı insan, düşməniniz belə olsa, üzünə baxıb danışmaz. Mən kənarda dayanmışam, bu xanım kimdir belə? Hə, jurnalistsiniz, mən jurnalistlərin sualına cavab verirəm. Sonra dedim, zəhmət olmuşsa, üzümə baxın, cavab verin mənə. Mən sizin üzünüzə baxıb danışıram. Yəni, kim olduğunuzu təqdim etdiniz mi ona? Hə, ondan sonra təqdim edəm ki, Rasim Əliyevin sevgilisiyəm, bunu çox yaxşı bilir özü də. Təbii ki, prosesdə də görüb və bəzən çıxışlarım da olur, şəkillərim falan Facebookda, yəni bilir. Onda sual verdim ki, əgər həqiqətən ədalət istəyirsinizsə, niyə Rasim Əliyevin Cavid Hüseynovla, Elşən İsmailovla və Elşən İsmailovun Cavid Hüseynovla təkrar-təkrar olan danışıqlarını, WhatsApp yazışmalarını tələb eləyib çıxartmadınız ortalığa? Yəni, məhkəməyə çıxarılsın və belə bir göstərilsin də sübut olaraq. Bunu sual verdim. O yazışmaları var idi, yəni? Bəli, var, amma yalnız Cavid Hüseynovun, bir cümləlik Cavid Hüseynovun Elşən İsmailova yazdığı, qurban olum, getmə. Özünə sərf eləyən mesajı, bu da saat neçədə yazıldığı dəqiq yadımda qalmayıb hal-hazırda. Yəni, bir dənə Cavidin özünə yarayacaq bir mesajını çıxardıblar. O boyda yazışmalar olub, niyə silinib, niyə bunu tələb eləmirlər və niyə çıxartmırlar. Telefon danışıqlarını çıxartmırlar, hər üç tərəfin bir-birindən danışıqları olub, ard-arda danışıqları olub. Yəni, bütün bunları sübut olaraq çıxartmaq və dəqiq araşdırmaq olardı işi. Adəm Məmmədov cinayətkarı müdafiə eləyə bilər vəkildir, təbii ki, eləməlidir də. Yəni, cinayətkar müdafiəsiz qalmamalıdır. Sadəcə ədalətlə, haqla bir tərəf, ölən tərəf var. Yəni, onun ailəsini də nəzərə almaq lazımdır, onun hüquqlarını da nəzərə almaq lazımdır. Cavid Hüseynovun iki övladı var, ən azından o türmədə yatıb, həbsxanada yatıb çıxacaq. İki il sonra, bir il sonra, nə isə, anasının yanına qayıdacaq, yoldaşının, uşaqlarının yanına qayıdacaq. Amma Rasim heç evləndi də bilmədi. Anası artıq heç kimə, yəni bilirsiniz, bilməm, görmüşsünüz, görməmsiniz, ev tikirdilər Rasimə öz evlərinin üstündə. Yəni ev tam yarım çıx qalıb, ana hər evə baxanda deyir, çıxıb dağıtmaq istəyirəm daşları, hər şeyi dağıdıb tökmək istəyirəm. Yəni o, onların kürəyinə həddindən artıq böyük bir yükdür. Ən azından bunu da nəzərə almalıdır Adəm Məmmədov. Hər dəfə də məhkəmədə qarşı tərəf Tevfiq xanım biraz vicdanlı olsun, biraz belə olsun. Yəni Tevfiq xanım deyəndə əslində mənə də nəzərə alıb. Çox həyatsızcasına tələb eləyir hətta ki, Tevfiq xanım nəzərə alsın, iki uşağı var, bu atası şəhiddir. Yəni, atası şəhiddir, atası vətəni uğrunda gedib.
Yox, təbii ki, atanın, ananın, yəni bayaq... Və atası şəhiddə, oğul da atasına, özür istəyirəm, sözü kəsim, oğul da atasına layiq bir övlad olsun. Yəni, alçaqlıq eləyib, özü belə getmədən 5 nəfəri bir adamın üstünə göndərməsin. Yəni, şəhidin adı əməlli başlı batırdı, yəni atası indi belə bir söz var. Əslində, şəhid adı batmaz, övladların üçün dəfərdir. Amma tərbiyə olmadığı üçün anası batırdı, yəni mən elə gəlir. Yəni, siz tam düşünürsünüz. Mən inanmıram ki, atası hal-hazırda, yəni atasının ruhu rahatdır. İnanıram ki, o çox narahatdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin, dünyadan köçən hər bir kəsə rəhmət eləsin, bir daha buradan qeyd eləyək. Rəsimi bugünlərdə Facebookda gördüm, Facebookda paylaşmışsınız onu yuxuda gördüyünüzü. Hansı hisslər keçirdiniz? Sevindinizmi, kədərləndinizmi, ümidləndinizmi? Mən rəsimi çox tez-tez yuxuda görürəm. Hamısını yazmıram təbii, maraqlı olanları yazıram. Necə görmüşdünüz? Çox görmüşəm, toyumuza hazırlıq ərəfələrdə həddini artıq çox görmüşəm. Yəni, düşündüklərinizi, arzularınızı hətta yuxuda? Arzularımız və... Mən hələ də o fikirlərlə, o düşüncələrlə yaşayam, bəlkə də ona görə yuxuma girir. Toyumuz ərəfəsində çox xoşbəxt olduğunu görmüşəm, çox sevindiyini görmüşəm. Amma hər dəfədə nə isə bir niskil var, bir narahatçılığı var, onu da görürəm. Onu da yuxuda hiss edirsə? Təbii ki, hiss edirəm. Yəni, mənə göstərməyə çalışır narahat olduğunu, bilmirəm səbəb nədir, nədən narahatdır, amma çox hiss olunur. Müsahibələrinizin birində Rasimin eynəyini, paltarlarını özünüzlə saxladığını demişsiniz. Hətta mən buradan qeyd edeyim ki, eynəyini gördüm Rasimin özünüzlə birlikdəri. Sonradan qeyd etdiniz ki, Rasimin eynəyidir. Zaman Rasimi az da olsa, ümumiyyətlə, sizə unutdurubmu, yoxsa hər şey elə əvvəlki kimidir? Təbii ki, unutdurmayıb. Əksinə daha çox bağlanmışam, daha çox yaxınlaşmışam. Yəni, daha çox tanıyıram artıq Rasimi. Əvvəl tanımadığınızdan da çox tanıyırsınız. Əvvəl tanımadığımdan daha çox tanıyıram, əvvəl bilmədiyim xüsusiyyətlərini daha çox kəşf eləyirəm hal-hazırda. Anası Teyfirə xanımın sayəsində. Anası danışır, uşaqlığından danışır, şəkillərindən idmançı olub, boksiyor olub, bilmirəm, bilirsiniz, bilmirsiniz. Musiqiçi olub, nağarada çox gözəl ifa eləyib, yarışlarda iştirak eləyib. Yəni, kəşf eləyirəm yavaş-yavaş, hər gün daha yeni bir şeylər öyrənirəm, hər gün daha çox sevirəm, yəni 9 ay necə keçdi, anası da hər dəfə deyir, 9 ay otururuq, danışırıq, 9 ay necə keçdi, yəni 3 ay sonra 1 il olacaq. Yəni, bu 1 il necə gəldi, çatdı, biz bilmirik. Yəni, dünən olmuş kimi, hər şey dünən olmuş kimi, hər şey. Əlbəttə, çox çətindir, hal-hazda sevirəcəyim bir sual. Bundan sonra həyatınızı necə qurmağı düşünürsünüz? Yəni, rəsimsiz, təbii ki, indi fizik olaraq yanınızda deyil. Təbii ki, sizə ağırdır bu sual. Bundan sonra düşünmək. Həyat davam edir ən azından. Onun yaşatmaq üçün, onu yaşatmaq üçün, onun adını yaşatmaq üçün bir planınıza bir şeylər mi, bir işlər qurmaq mı istəyirsiniz mi? Yəni, bu kimi? Mən uşaq vaxtı jurnalist olmağı çox istəyirdim. Çingiz Mustafayevi görmüşdüm. Onun qəhrəmanlığını. Ona görə çox istəyirdim. Hal-hazırda bir az var o istəyi məndə artıq Rasimə görə. Amma bilmirəm, bu peşəni ardınca gedərəm, öyrənərəm ya yox, amma bilmirəm. Yəni, gələcək haqqında heç nə düşünmürəm. Yəni, gələcəyin olacağına da inanmıram. Hal-hazırda yəqin bu gedişatla bağlı gələcəyi düşünməyinizi önləyir. Yəni, istəyirsiniz bu proses ona çatsın, bitsin mi, yoxsa necə? Bilmirəm, duyğusal olsun deyə demirəm, sadəcə mən Rasimə qovuşmağı hər şeydən daha çox istəyirəm. Yəni, gələcəyim ancaq onu qovuşmaq üçün səhər günün bitməsini istəyirəm. Mən səhərin açılmasını istəmirəm. Həyat yenə də davam eləyir, onu yaşatmaq üçün etməlisin ən azından. Yəni, bu kimi şeylər düşünürsünüz? Bəlkə mən hisslərimi daha çox üstün tuturam. Yəni, ona görə rəsimi daha çox istəyirəm. Hiss daha çox önləyir. Yəni, düşünmürəm gələcəkdə hər hansı bir planım yoxdur yəni. Təbii, yəni ən azından bunu mən sizə bir kömək kimi alınırmı, yoxsa necə alınırmı? Yəni ki, bu gedişatın sonlanmasını, ən azından gedişat sonlansın, proses başa çatsın, məsələn, məhkəmə filan. Ondan sonra təbii ki, indi hal-hazırda başınız biraz da ona qarışıqdır. Yəni ki, o da var burada. Daha yaxşı olmağının diliyək, inşallah. Çox sağ olun. Azərbaycan cəmiyyətində Gülər xanım, ümumiyyətlə, siyasətçilərinə, jurnalistlərinə nə demək istəyərsiniz? Məsələn, bu yaşadığınız acılardan sonra başqalarına nəyi tövsiyə etmək istəyərdiniz? Tövsiyələriniz, fikirləriniz varmı?
Tövsiyə deməzdim, əstəğfurullah, tövsiyə edə bilmərəm. Sadəcə vicdanlı jurnalistlərimiz və yaxşı işləyən jurnalistlərimiz qaçsın Azərbaycana. Yəni, çıxsınlar, onlar üçün deyil bu ölkə. Yəni, hər gün birinin ölməsi lazım deyil. Bəlkə qalıb daha çox yəni, cəmi insanlarla işləmək, daha çox yəni, fəaliyyətlərin davam etmək, ədalətli cəmiyyət yaratmaq üçün işlər qurmaq lazım. Yəni, qaçmaqla məncə hər bir şey həll etmək. Bilirsiniz, bizdə o qədər vicdansız, bizim yuxarı təbəqə vəzifəli şəxslərimiz o qədər çoxdur və o qədər vicdansızdırlar ki, yəni, onlara qalib gələ-gələ, əgər gələ bilsək belə, qalib gələ bilsək belə, mən bu yolda rəsimə görə hər şeyə gedərəm. Yəni, bacardığım qədər hər şeyi eləyərəm. Sırf rəsimə görə, rəsimin işini davam elətdirmək üçün onun kimi təmiz bir gələcək arzuladığım üçün. Azərbaycan üçün, bəli. Amma yəni, o qədər yüksək vəzifədə olanlar o qədər qudurmuşdular, bilməm, ifadəm düzgün çıxar-çıxmaz, o qədər gərəksizdirlər də, yəni, vəzifələrindən su istifadə edirlər. Ona görə istəmirəm hər gün bir jurnalist daha ölsün, hər gün bir vizanlı adam daha ölsün. Ona görə, yəni, millət olaraq da qalxmırıq, etiraz eləmirik, sabahımızı düşünürük, qorxuruq, sabah işdən atarlar məni, sabah uşağımı universitetdən qovarlar, qovsunlar, uşağın savadlıdırsa, oxumağa meyillidirsə, gedib xaricdə oxuya bilər. Yəni, Azərbaycandan qat-qat daha güclü təhsil verir. Yəni, uşağın gələcəyi üçün sabah hazırlamalıdır valideynlər, bir az orta yaşlı nəsillər, amma heç bir şey eləmir, susur, gənclər hər gün həbsə atılır, Qiyas İbrahimov və Bayram Məmmədov. Yəni, mən onların işgəncələrini oxudum, yəni, göz yaşını saxlayırmaq. Bəlkə ilə ictimai fəaliyyətlə məşğul olasınız, məsələn, bəlkə ilə bu etirazlara siz özünüzə düşünən gəncsiniz, yəni, cəmiyyətdən, məsəl üçün, nəyəsə tələb ediriksə, ən azından düşünən bir gənc olaraq biz irəli atılıb, onlar üçün, yəni, köməklikləri, yardımlar etməliyik. Bəlkə ilə bu növdə belə bir fikriniz varmı ki, yəni, deyiniz planım yoxdur əslində? Amma siz... Yəni, istənilən vaxt eləyə bilərəm, amma çox da qorxmadan, rahat eləyə bilərəm, ailəmi düşünmədən eləyərəm. Sadəcə bu gənclərin... Ailəm, belə deyim, orta yaşlı mən nəsili çox qınıyıram, çünki onlar bizim üçün gələcək hazırlamalı idilər. Biz indi gənc olaraq, indiki körpələr üçün gələcək hazırlamaq üçün vuruşuruq. Yəni, düzdür, çox şey eləməsəm də, amma ən azından bu sektordayam və kənarda deyiləm, tam fərqli işdə işləmirəm, yaxın bir işdə işləyirəm. Yəni, demək istəyirəm, orta yaşlı nəsil də nələrsə eləməlidir bizim üçün. Ancaq elə hər şeyi gənclərdən gözləyək. Yəni, Qiyasın, Bayramın çəkdiyi işgəncələri mən göz yaş tökətik oxudum, yəni adi 5-6 sətirlik bir şeyi dəyməz yəni. Yatan millətimiz üçün dəyməz. Ən azından düşünənlər üçün dəyər. Düşünənlər üçün dəyər, amma düşünənlər də gənclər də ancaq. Gənclər düşünsün, gənclər də düşünər. Yəni, bu qədər ümitsiz olmayaq məncə. Artıq görürsünüz mü, buradan fikirlərinizi, iradlarınızı səsləndirdiniz, hətta gənclərə qarşı olmalarına bağırdı. Orta yaşlı nəsil də nə isə eləsin, yəni cəhd eləsin. Ancaq gənclərin üstünə atmaq olmaz hər şeyi. Çünki deyək ki, gənclər nə isə dəyişməyə çalışdı, o dəqiqə analarımız, atalarımız ortaya atılacaq. Hə, biz sizdən təcrübəliyik, biz sizdən yaxşıyıq, qoy filan işi biz idarə eləyək. Yəni, onda ortaya atıla biləcəklər, amma indi atılmırlar. Ona görə mütləq bizə dəstək olmalıdır orta nəsil. Yanınızda olar inşallah. Çox sağ olun, təşəkkür edəm görüşümüzə gəldiyiniz üçün, verişimizə gəldiyiniz üçün. Çox sağ olun. Mən də sizə təşəkkür edəm, sağ olun. Əziz Gizli Gündəm izləyiciləri, bugünlük verilişimiz bu qədər. Gələn proqramlarda görüşmək diləyi ilə salamat qalın.